Xam pambığı emal edən müəssisələrdən biri MKT Salyan filialdır. Pambıq tədarükü, emalı və satışı ilə məşğul olan filial bugün tam gücü ilə işləyir. Bundan başqa, fermerlərə kömək məqsədi ilə vaxtı-vaxtında onları texnikalarla da təmin edir. Burada hər gün orta hesabla 100 ton pambıq qəbul edilir. Bununla bərabər, müəssisədə yeni iş yerləri də açılıb ki, bu da yerli əhalinin işinə təmin olunması, onların sosial rifah halının yaxşılaşmasını gətirib çıxarır. Müəssisədə yeni iş yerləri açılmış. Bunun nəticəsidir ki, müəssisədə 250 nəfər işçi çalışır. Bu il müəssisəmiz 2138 hektar pambıq sahəsi yerləşmişdir. Bundan indiyə kimi 6134 ton biz pambıq qəbul etmişik. MKT Neftçala filialında da işlər qızğın sürətlə davam edir. Filial bu ilin əvvəlində 710 fermer və torpaq mülkiyyətçisi ilə müqavilə bağlayıb. Həkim və becərmə dövründə mülkiyyətçilər toxum, texnika, mineral gübrələr, ziyanvericilərə qarşı mübarizə aparmaq üçün müxtəlif preparatlar, habelə pulla təmin olunublar. Üç növbədə işləyən MKT Neftçala filialında indiyədək 1115 tondan çox mahlıç, 1400 ton çiyit istehsal edilib. 10200 ton pambıq bugünkü günə deməli, yığılıb, hazır məhsulumuz var. Deməli, bu yığılmaqla əlaqədar olaraq, deməli, zavodumuz da fəaliyyət göstərir, zavod da işləyir. Həmçinin orada məhsul göndəririk, orada da istehsal olunur. Burada xam pambığın 97,1% birinci növdür. Mütəxəssislərin dediyinə görə, sahələrdə hələ məhsul çoxdur. İndi hər gün tarlalardan 110-120 ton pambıq yığılır. Elvin Qudrətov, Şəmil Şahlaroğlu, Dünya TV.